Qarabağa idxal olunan eləcə də əlavə dəyər vergisindən və gömrük rüsumundan azad edilən məhsulların siyahısı təsdiq edilib. Başnazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Bundan başqa, Başnazirin qərarına əsasən, Maliyyə Nazirliyinin bir sıra qurumlarında xidməti avtomobillərin sayı azaldılıb. Həmçinin iri qabaritli və ağır çəkili nəqliyyat vasitəsinin mühafizə avtomobilləri ilə müşayiət olunması 1 kilometr üçün 1 manat 49 qəpik, müşayiət avtomobilləri ilə müşayiət olunması üçün isə 1 kilometr üçün 1 manat 68 qəpik, hərəkət marşrutunun müəyyən olunması üçün isə 30 manat olması barədə qərar qəbul edilib.